Salam, hər vaxtınız xeyir Bakı TV kanalının izləyiciləri. 28 may metrosu ətrafında premium segmentli binalardan birində 28 Park Residence. 16 mərtəbəli binadır. 10-cu mərtəbəsində 136 kvadrat qanunlu 3 otaqlı mənzilimiz tam təmirli satışa çıxdı və təmirdən sonra yaşayış olmayıb. Gedəyin mənzilimizə baxın. Mənzilimizə baxmamışdan əvvəl ancaq reklamlara baxın. Sonra videomuzu davam edək. Daxil olduq 28 Park Residence-də 16 mərtəbəli binanın 10-cu mərtəbəsində 136 kvadrat yeni təmirli 3 otaqlı mənzilimizin içinə. Reklamlara baxın, sonra qaydağın mənzildə təmir zamanı nə materiallar işlənib, hamısını sizə izah edib. Buyurun, reklamlara baxın. Cause I don't give a fuck what you say, yeah I'ma do shit my way. So you can go kick rocks, I'ma stack bricks up, build what I want to make. Yo, I got a lot of shit to say, so I'ma do this every day. I'll be writing things until I'm fucking buried in my grave. 6 feet deep under, but my body won't decay. Cause my messages are timeless, so they'll put them on display. Oh yeah, I rap with a certainty, I have a sense of urgency. A message for eternity, for everyone internally. I had some people burning me, but now they fucking learn to see. I ain't the one to fuck with, now they looking nervously. And I don't really care what you think of me respectfully. You can kick rocks if you think you're fucking better, see? I will outwork you, turn you to an enemy. Hurt you so bad that you're gonna need some therapy. I got the motherfucking recipe. I've been cooking up hits, I'ma leave a legacy. You'll be looking small when you're standing right next to me. I'm 5'10", bitch, but I'm 10 feet next to me. Cause I don't give a fuck what you say. Yeah, I'ma do shit my way. So you can go kick rocks, I'ma stack bricks up, build what I want to. Dəyərli izləyicilər, reklamlara baxdınız. Gəlin sizə proyekti izah edeyim. Hansı otaq, harada yerləşir, necə yerləşir, sonra daxil olaqın, gəzəyən mənzili, bir-bir otaqlarımıza daxil olaqın və işlənən materiallardan sizə danışım. Giriş qapımız dəyişdirilib, ən keyfiyyətsindən qoyulub və blok hissəsində blok tam təmir olunub. Yanında bir yataq otağımız, bu əsas yataq otağı deyil. Deməli, mətbəximiz, qonaq otağı, hol hissəsində yerləşən ümumi sanuzelimiz və əsas yataq otağı daxilində hamam otağı. Mənzilimiz tam yer çəkəndir. Deməli, bir yataq otağımız, mətbəximiz, qonaq otağımız, baxır dəniz tərəfə, qarşısı tam açıq dəniz panoraması. Möhtəşəmdir, alov qüllələri, portbakıya kimi hamısı tam aydın şəkildə görsənir və qarşısı heç vaxt kəsilməyəcək. Və belə, hol hissəmiz, hollar lazer kəsim granit. İsti döşəmədir, harada granit görsəniz bilin ki, İsti döşəmədir, otaqlarımız bambuk parketdir. Giriş qapımız yanında stroynu, qardrov mebeli yığılıb, patologa kimi patolog işləmələrimizdə var. Deməli, gizli işıq spot, lüstr taması vəziyyətdə, divar işləmələr, hamısı məxmər boyalardır, gözəl tablolarımızı görürsünüz. Mənzildə aboy işləməsi yoxdur. Qeyd edim sizə, travet işləmələr, əl işləridir, məxmər boyalar və püskürtmə emulsiyalar. Mənzilimiz dizaynerlər tərəfindən zövqlə təmir edilib və burada işlənən materiallar və əl işləri hamısı ideal keyfiyyətlidir. Gəlin, proyekti necə göstərmişdim sizə, otaqları bir-bir mənzilimizin hamısını gəzəyin. Daxil oluruq, bura bir yataq otağımızdır. Yenə də, buradan da dəniz panoraması pəncərədən görsənir. Hollar hazır laklı bambuk parketlərdir. Məxmər boyalardır, lepqi işləmələri görürsünüz, lepqi arası güzgü işləmələr, məxmər boyalar möhtəşəmdir, rəng tonları möhtəşəmdir. Twistentin yeri, TV çıxış, internet çıxış, elektrik qutuları düzgün quraşdırılıb. Burada taxta yerləşdirə bilərsiniz, kilik, krafat da qoya bilərsiniz.
Məni bura əlavə yataq otağıdır, qanun üstü otağıdır mənzilimiz. Patolog işləmələrimiz də var, gizli işıq, spot, lüstü tamasız vəziyyətdə, pərdələrimiz tamasız vəziyyətdə. Bu otaqlarımızda da kondisionerlər var, onkus kondisionerlərdir. Multisistemdir, bir motordan gəlir. Davam edəyən, gəzəyən mənzilimizi. Deməli, mətbəximiz yanında qonaq otağı, bu da bir avantajdır yəni. Bu da mətbəxtdə pişən yeməkləri qonaq otağına rahat ötürə bilərsiniz. Gəlin mətbəximizə. Hol hissəsindəki qranitlər, burada da lazer kəsim qranitlərdir, davam edir, onlar istib pol. Patolog işləmələrimizdə gizli işıq, lüstur, spotlar, tamasız vəziyyətdə mətbəx meybelimiz. Tam quraşdırılıb, üstü tökmə mərmər, sinəli mərmər, tavoy texnikadan da Samsung markalı soyucu, Samsung markalı sobalar, deməli qaz peçi, aspirator, hamısı düzgün quraşdırılıb, aux kondisionerimiz də öz yerində, mətbəxdən də eyvana çıxışımız var, sağ divarımız, deməli mərmər effektli venesianka boya, burada TV çıxış, internet çıxış, gözəl buralarımız, tablolarımız, patolog işləmələrimizdən danışdım sizə, spot, gizli işıq, lüstü, tamaslı vəziyyətlədir, tam da rahatçılıqdır. Gəlin, qonaq otağımıza. Daxil olduq qonaq otağımıza. Ölçülər möhtəşəmdir, genişlik əladır. Deməli, burada yenə bambuk paketlər, hazır laklı, prezidentin yeri, travert işləmələr, araları kantlar, qara kantlar, deməli, qara güzgü kantlar, çıxış, internet çıxış, elektrik qutuları düzgün quraşdırılıb, patolog işləmələrimiz də var. Üstü, gizli işıq, spotlar möhtəşəmdir. New Classic stildə təmir olunub mənzilimiz, lepqalardan görürsünüz və tərəfdə püskürtmə emulsiyalar, məxmər boyalar, deməli, daraq işləmələr, gözəl tablomuz, buralarımız, aux kondisionerimiz öz yerində, onun otağından da eyvana çıxışımız var və bu hissəsində qapıyla üzbəüz belə bir dekor güzgü yığılıb burada, bu da daha mənzilimizi geniş göstərir. Gəlin, davam eləyin, gəzəyən mənzilimizi. Hol hissəsindəki ümumi hamam otağı, sanuzelimiz, deməli, iki hamam otağımız var, bir də əsas yataq otağındadır. Rəng tonları, qranitlərin rəng tonları, teksturaları möhtəşəmdir. Duş kabinin böyüklüyünə baxın. Duş aksesuarları moydadır. Arxası gizli işıqla güzgümüz, lüsturlar, spotlar, havalandırma sistemi, şulkası, divarisi, unitazı hər şey düzgün dizaynerlər tərəfindən nəzərə alınıb və əsas yataq otağımız burada yerləşir. Bu yataq otağına aid olan hamam otağı, gəlin yataq otağını göstərim sizə, hamam otağını da göstərəcəm. Burada da pollar hazırlaqlı bambuk parketdir. New Classica, yenə də lepqi işləmələr, fərqli rəngdə məxmər boyalar süperdir. Tablomuz, taxt üstü buralar, deməli, burada yerləşir. Qardrob meybelimiz, stroyn yığılıb qardrob meybeli, divarçidir. Əsas yataq otağımızın enindən tutmur, taxtla üzbəüz belə bir Tristent yeri yığılıb, şiqapı, bir çıxış, internet çıxış, elektrik qutuları düzgün quraşdırılıb və burada make-upımız nəzərə alınıb, make-up qoyulub. Arxası güzgü, gizli işıq, ikinci gizli işıq. Yəni, burada fərqli və gözəldir və pərdələrimiz də tam asılı vəziyyətdə. Yəni, bu otağa aid olan hamam otağını göstərim. Aux kondisionerimiz də gördünüz buradadır. Və əsas yataq otağının hamam otağı. Hamam otaqlarına özüm qəsdən daxil oluram. Genişliyi görəsiniz, sizin də rahat hərəkət eləmək olur. Hər tərəfə, yəni, çox rahatçılıqdır. Burada da unitaz, duş qabın, duş aksesuarları, burada moydadırımız, arxası gizli işıqla güzgümüz, havalandırma sistemi, spotlar, hər şey qaydasındadır. Yəni, hər şeydə zövqlə bəzədir. Və dəyərli izləyicilər, sonda bu mənzil barədə ümumi məlumat verim sizə. Hər şeyi gördünüz, binanı, evin reklamı, qiymət qalıb. Bu mənzil yerləşir 28 Park Residence-də, 28 May metrosunda üzbəüz, dəniz panoraması, qarşısı tam açıq, gözəl bir binada. Hər cürə binanın reklamı qoydum sizə üçün. Bu mənzilin start olaraq qiyməti 525 min manatdır. Mən çox vaxt binaları göstərmirəm sizə, açar özümüzdədir.
şirkətimizə aid olan bir evdir, mənzildir və bu mənzil satışa çıxıb, gözəl də indirim olacaq. Gəlin, bu mənzilə kim sona qədər baxıbsa videoya, deməli bu mənzil ona maraqlıdır. Gəlin sizə belə bir şey, xırda bir şey deyəcəm sizə, bu mənzili kreditlə də ala bilərsiniz. Bu mənzilin yarı qiymətin ödəmə ilə, yəni bir hissəsini ödəmə ilə, bir hissəsini də daxili kreditlə faizsiz əldə eləyə bilərsiniz. Daxili kreditlə mənzillərimizin satışı davam eləyir və belə videolar görmək istəsə kanalımıza abunə olun, növbət çəkilişdə də görüşərik, sağ olun, çox yoruldum.